Bu gün öz canını vətən uğrunda qurban vermiş Azərbaycanın milli qəhrəmanı Mübariz İbrahimovun şəhid olduğu gündür. Məhz bu gün 18 iyun 2010-cu il tarixində gecə saat 23:30 radələrində Gizir Mübariz İbrahimov iki ordunun arasında yerləşən minalanmış ərazini təkbaşına keçir və düşmənin çox sayda əskər və zabitini məhv edir. Düşmənin öz silahından özünə qarşı istifadə edərək 5 saata yaxın vuruşan Mübariz İbrahimov səhər saatlarına yaxın qeyri-bərabər döyüşdə qəhrəmancasına həlak olur. Mübariz İbrahimov 1988-ci il fevralın 7-sində Biləsuvar rayonunun Əliabad kəndində anadan olub. Əliabad kənd orta məktəbini 2005-ci ildə bitirib və elə həmin il həqiqi hərbi xidmətə çağırılıb. Əskəri xidmətini daxili qoşunların ən sayılı hərbi hissəsinin xüsusi təyinatlı bölüyündə keçirib. Həqiqi hərbi xidmətini 2007-ci ildə çavuş rütbəsində başa vurub. Bir müddət mülki işlərdə işlədikdən sonra 2009-cu il avqust ayında yenidən gizir rütbəsində xidmətə başlayıb və öz arzusu ilə cəbhə bölgəsindəki hərbi hissələrdən birində xidmət etməyə başlayıb. 2010-cu il iyunun 18-də gecə Gizir Mübariz İbrahimov təkbaşına iki ordu arasındakı 1 kilometrlik minalanmış sahəni keçərək Ermənistan silahlı qüvvələrinin çox sayda əskər və zabitini məhv edib. Sonra isə düşmənin öz silahlarını özünə qarşı istifadə edərək onlarla 5 saat təkbətək döyüşüb. Azərbaycan döyüşçüsü səhər saatlarında qeyri-bərabər döyüşdə qəhrəmancasına şəhid olur. Azərbaycan Prezidentinin sərəncamı ilə Mübariz Ağakərimoğlu İbrahimova ölümündən sonra Azərbaycan Milli Qəhrəmanı adı verilib. Demək olar ki, Mübarizlə bizim uşaqlığımız bir yerdə keçir. Həm qonşuyuq, həm də dayım oğuldur. Dayıqlı bir oğluyuq. Vallahi Mübariz haqqında danışanda o qədər qürur hiss keçirdirəm ki, dayım olduğu üçün demirəm o. Bir Azərbaycanlı, belə bir yanı, birə bir oğlun olmaq üçün mən fəxr edirəm.